kənd məktəbində oxuyurdum. Bir gün məktəbdən evə qayıdanda böyük qardaşımı gördüm. Onun üzündən öptüm. O mənə dedi ki, hazırlaş, bir həftəlik Bakıya gedirik. Atama demişəm. Mən çox sevindim. Qardaşımın boynuna sarıldım. Onun üzündən öptüm. Sonra mən heç təsəvvür edə bilmirdim ki, Bakıya gedəcək. Bu mənim özlü qatarla. Bu mənim çoxdankı arzum idi. Tez paltarlarımı geyindim. Və biraz yığdığım xırda pullarımı bağladım. Düz Bakıya yola düşdük. Bakı ilə xoşuma gəldi ki, heç bir həftənin keçdiyi gündə heç hiss eləmədim. Qayıdırıq deyə qardaşımın məyus olmağından çox narahat oluram. Həm də sobamızın ətri ilə çox darmışam. Onlar yola düşdülər və birdən o evlərinə gələrkən necə səhər açdığını heç hiss etmədi. O evdə çantasını axtarmağa başladı. Birdən yadına düşdü ki... Yedar və çantasını müəllimə qaldı. Sonra başa düşdü.